Ben de hamınızı salamlayıram. Yani bu birliğin ilk yaranışından burada yani hiç kimə sirri deyil ki, hele bu birliğin ad barədə heç kimin xəbəri olmadan burada keçmiş birlikdən olduğumuz müddətdə bir ay əvvəldən burada fövqəladə qapalı iclas keçirildi. Burada Telman müəllim, Səkinə xanım və mən. Bax, buradaca Allah Bəxtiyar Vahabzadəyə rəhmət eləsin. O vaxtı dedi ki, bu zal şahiddir. Xəbəriniz, yəqin ki, o sizin gözünüz qabağındadır. Yəni, bax, bu ofis şahiddir ki, üçlükdə biz bu birliğin adını da təsdiq etdik. Yəni, biz də heç adlarını çəkmək istəmirəm ki, keçmiş birlikdə olmayan bir şeydə biz də yüksək məbləğdə pul da istəmişdilər ki, birliyi satırıq, qrupu satırıq. Yəni, bunlar hamısı keçmişdə qaldı. Ancaq mən şadam ki, bizim birliğin adı məhz Azərbaycan Türk Xalqları Qardaşlığı İctimai Birliği kimi daha möhtəşəm səslənir, daha ətrafımızda böyük yəni Kütlə. insanlar, böyük türkoloqlar yığışdılar ki, burada yəni Türkiyənin 15-dən çox şəhərində, Ərəb əmirliklərində, Əslində. Rusiyanın müxtəlif şəhərlərində, Qazaxıstanda, Özbəkistanda və bu bizim sıralarımıza qatılmaq istəyənlərin sayı günü-gündən artmaqdadır. Yəni burada biz hər yəni qrupa birliyə götürənlərin hamısı qrupda yoxdur. Müəyyən səbəblərə görə ancaq bizim qrup birliyimizin üzvlərinin sayı artıq minlərlə. Dilə Telman müəllimin gözləyməsinin mindən çox üzv var. Bəli. Ya bu heç məsir Ən deyil. güclü Xəzərlərindən. Bəli, yəni ki biz gecə gündüz Telman müəllimlə indi bunu da hamınız bilirsiniz ki, valla səhər 9-dan başlamışıq, akşam 9-a qədər yəni biz birlik uğrunda, bu məqsəd, məram uğrunda, türkçülük uğrunda biz istəmişik ki, nəsə edək. Ona görə də mən bax yeni bu bizim üzümüzə gələn yəni biz qarşılaşdığımız bütün problemlərin həlli üçün hamımıza möhkəm güc, təmkin və birlik arzulayıram. Mən idim, sədrin müavini Adil İslam, şair jurnalist. Sağ ol.